dünyanın ən böyük film festivalı Bakıda. Festivalda hansı filmlər nümayiş olundu? Məşhur Hollywood rejissoru niyə intihar etdi? Ölümdən əvvəl yazdığı məktub kimə ünvanlanmışdı? Onun ölümündə təqsirkar kimdi? Məşhur aktyor niyə tərk edildi? Katie Holmes hansı təriqət ucbatından Tom Cruise-la ayrılmaq qərarına gəldi? Rihanna kimin üçün ağladı? Uğruna göz yaşı tökdüyü kişi kimdi?